İllərdir hər həftə sonu evlərinizə qonaq gələn evdəkilərə salam, bu dəfə mövsümün son verilişi olaraq evlərinizin qonağı olacaq. Çəkiliş komandamızla birgə sizinlə əsl yay abu havasında sağollaşmaq üçün üz tutduq gənc ifaçı Tuncay Bərdəlinin bağına. O da sağ olsun, gözüm üstə yeriniz var deyib ürəklə qarşıladı bizi. Vaxtınız xeyir olsun, evdəkilərə salamı daimi izləyən tamaşaçılarımız var olun. Hər həftə sonu bizi izləyirsiniz. Artıq bizim tamaşaçılar alışıb ki, həftə sonu Aytəkin hansı evdə qonaq olacaq yay mövsümü olduğu üçün. Biz də bugün də sizin sevilən, sevdiyiniz məşhurlarla görüşəcəyik. Dedik ki, kimin evinə gələk, kimin evində qonaq olaq. Tuncay Bərdəli dedik, gəlin elə bir halda ki, mövsümün sonudur. Gəlin sizi məşhurlarla, dostlarımızla bir yerdə evimizdə, bağımızda qonaq edək. Böyük məmnuniyyətlə. Bu evdə hər zaman qonaq olmağa hazırıq. Bu arada onu da deyək ki, qapının gec açılmağı biraz öncə Tuncay haqqında dediyimiz fikrə aid deyil. Çünki onun bizi ürəklə qarşılamağına heç bir şübhəmiz yoxdur. Qapını açan yoxdur yüzümüzə. Kimsə var evdə? Tuncay salam, hoş gördük. Ay, nə gözəl qızdı, nə gözəl qızdı. Sənin adın nədir? Nikan. Ay, maşallah. Tuncay, hoş gördük. Mən tamaşaçılarla salamlaşanda dedim ki, artıq üçüncü dəfədir bu evdə qonağı. Bu sənin qonaqpərvərliyindir, qonaqları sevməyindir. Tuncay, maşallah, sənət dostları da çoxdur. Təsadüfdən bugünləri küləkdir. Amma biz düşündük ki, bu artıq mövsümün sonudur. Gedək evdəkilərə salam verilişinin mövsüm yekununu Tuncay gildə çəkək. Çox sağ olun, təşəkkür edirəm gəldiyiniz üçün, dəyərli tamaşaçılarımızı da salamlayıram. Həmişə siz gələsiniz. Atanı çox istəyirsən? Atanı çox istəyirəm. Sən neçə yaşın var? 5. 5 yaşın var, ay maşallah. Biz Tuncay, səhv etmirəmsə, neçə il öncə sizdə? 3 il öncə olmuşsunuz, bir də haradasa birinci çəkilişinizdə 5 il öncə. Biz 3 ildən bir Tuncay ilə qonaq gəlirik. Hər dəfə gələndə də bir fərqlilik görürük. Yeni ev tikmişsən deyəsən. Yeni ev tikmişəm burada. Biraz dəyişikliklər eləmişəm. Bax, yeni tikdirmişəm. Aha, hovuz da artıq var. Nihan, sən hovuza girməyi xoşlayırsan? Hovuza deyəm, mən istəyirəm. Aha, hovuzu sevir Nihan. Həyat yoldaşın hardadır? Adətən o bir yerdə qarşılayırsın. Hə, o mətbəxdədirlər indi, hazırlıq eləyirlər ona görə. Gedərik mətbəxə. Amma evə doğrudan əl gəzdirmirsən. Biz birinci dəfədə, ikinci dəfə gələndə də belə deyildi. Tam... Hə, dəyişikliklər eləmişəm də, yəni indi bu ikinci villanı tikdirmişəm. Biraz orada başqa cürə bir şeylər düzəltmişəm. Yəni biraz dəyişikliklər olubdur. Maşallah, maşallah, maşallah. Eyni zamanda da sənətlə məşğulsan. Bəli, bəli, sənətim hər zaman öndədir. Canım, canından ayırma sultanım. Ömrüm sənə qurban, əlində fərmanım. Bu fani həyatda tək ehtiyacım. Səni dəli kimi sevirəm, mənim qadınım. Cücələrimi oxuyur. Bu yeni sizdə olan cücələrdir. Babamda öyrəndim mən. Ay, nə yaxşı, nə yaxşı qızdır bu, belə səmimi qızdır, söhbət eləyir. Baban öyrədim sənə bunu, hansı baban? Miminin babası. Kimin babası?
Sənin atan deyir. Adı nədir babamın? Vaqif, Vaqif. Vaqifən. Vaqifən bu gün evdədir? Hə, bəli, bəli, burdadır. Aha, bizi gözləyir evdəkilər. Bəli, bəli, gözləyir. Onda elə isə çöldə bir halda ki, küləkdir. Gedək görək evdəkilər nə edir. Kimlər bizi qarşılayacaq? Kimlər burada olacaq? Əmin qızını çağırmısan? Aha, çağırmışam. Aytacı. Bəli, bəli, gəl. Çağırmısan, gələcək. Qonaqlar gəlib. Qonaqlarımız da gəlib. Aha, nə gözəl. Onda gedək görək hələ bir o mətbəxtdə nələr baş verir. Tuncayın bir maması var. Müəllimə idi, hə? Bəli, bəli. Aha, müəllimə maması var, hə. Elə qəşəng danışır ki, Tuncaydan da yaxşı. Bütün məlumatları ondan alacaq. Nihan, gedək. Gedək. Yemək hazırlamısınız bizə? Hə. Nə hazırlamısınız? Yemək. Aha, sən yeməyi sevirsən? Sevirəm. Biz də sevirik. Gəl. Havanın küləkli olması bağı gəzmək arzumuzu ürəyimizdə qoysa da, evdəki səmimi ab-hava küləyi də bizə unutdurdu, bağı gəzmək arzumuzu da. Salam, xoş gördük. Aha. Salam, necəsiniz? Xoş gördük. Nə qəşəng geyinmisiniz bu günlər belə. Hazırlaşıblar, qızlar hamısı hazırlıqlıdır. Siz yadımdadır o bir efirdə. Qəşəng danışmışdınız belə. Bu gün də maşallah hazıram danışmağa. Mən elə danışmaq üçün yaranmışam, danışmaq üçün buradayam. İkinci efir idi, qızlar hamısı evdə idi siz. Onda daha kiloluydunuz. Aha. Hə? Düzdür. Bu günləri xüsusi hazırlaşıblar. Siz də gəlin, siz Tuncayın bacısısınız da. Aha, sən qızın hanı bəs? Orada getdilər Nikoşun yanına, uşaqlar bir yerdədilər. Mən istəyirəm ki, biraz oturaq, ailə ilə söhbət eləyək, danışaq. İndi baxın da, ya qız, ya gəlin. Qəşəy, hansı gətirsin çayı? Heç biri gətirən olacaq çayı. Bunlar eləşsinlər, söhbət eləyək. Onda özünüz gətirin. Problem yoxdur. Hə, yox, yaxşı. Nə deyirəm, qız da deyirsiniz otursun, o gəlin də. Onda özünüz gətirin, nə deyirəm, gəlin əyləşək. Soyuq bozuldumsan, dərsən isməmsən. Nədir dərdin söylə bilim, bu aralar təhlükəli, fırtınaya bənzəyirsən. Valla elə dedi ki, qaynana heç nə gəlininə, nə qıza, nə də özünə əziyyət vermək istəmir, belə mən başa düşdüm ki. Yenə də gəlin, yenə də gəlin, bax, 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 yenə də gəlin. Maşallah, maşallah. Yəqin ki, belə gəlindən narazı olmasın. Heç vaxt. Çox şükür, çox şükür. Heç birindən narazı deyiləm. Allah hamısı xoşbaxt eləsin. Aha. Bütün anaların arzusudur ki, evlatlarını xoşbaxt görsün. Bəli. Allah xoşbaxt eləsin. Amma sizin kimi qaynana. Hə, mən diqqət eləyirəm, belə qaynanadan narazı olmaq yox, qaynana deyirəm sizə. Aha. Biz qaynana kimi deyirik ki, biz bir ailə evlat kimi. Yəni, mənim qızım kimidir, fərq eləməz. Mən düşünmürəm ki, siz kimi qaynananın qabağından qayda gəlin ikinci söz deyə, hə? Yox, heç bizim aramızda elə bir şey olmur axı, ikinci bir söz də olsun. Mehribançılıq gözəl bir şeydir, Allah onu əsirgəməsin bizə. Mənə çox maraqlıdır, evdə kimin söhbəti gedir? Tuncay, atam bayaqdan elə sakit əyləşib ki, gəlin əyləşin burada bir sizlə də söhbət eləyək. Çünki biz üçüncü dəfədir bu ailədə qonağıq, amma sizi ilk dəfədir də, yəni hə? Birinci dəfədir görürüm. Vidadi müəllimin doğma qardaşısınız da. Rəhmətli Vidadinin böyük qardaşı yerində. Böyük qardaşı deyəndə, yəni iki qardaş olmuşsunuz, yoxsa qardaşlar? İki qardaş olmuşsunuz. İki qardaş olmuşsunuz. Onda mən belə fikirləşirəm ki, sizin də yaxşı səsiniz var. Yox, mənim səsim yoxdur. Rəhmətlik, bizdə rəhmətlik Vidadi oxuyurdu. Mən yox, mən sintezator ifaçısıyam. Siz də musiqiçi olmuşsunuz onda? Sintezatorda ifa eləmişsiniz? Bəli, bəli. İndi də yoxsa artıq? İndi də hərdən birdən olur da. İndi qabaq çox işləyirdim, çox gedirdim. Əvvəl qardaşım rəhmətə gedəndən sonra, ondan sonra... Bir yerdə çalışırdı. Bir yerdə çalışırdı, bir yerdə gedirdi. Onda toyları, şənlikləri, hamısı bir yerdə. Bəli, bəli. Heç bəlkə bir oxudunuz mu? Bəlkə sizinə bir səsiniz var idi? Səsim yoxdur, mənim səsim yoxdur. Papa, deyirəm bəlkə bir sizin yazsan, bəlkə sən oxuyarsan. Yaxşı bir səsin olar, bu qədər indi baxmadı. Bizdə nəsillikcə, ailəlikcə birisi gəlib də səs bizdə var da. Deyirəm bəlkə papa sınıya bəlkə... Arxa tərəfəm, Şuşaya getdiniz, siz deyirdiniz, ötən dəfə dediniz, siz bilirəm ki, Şuşalısınız da əslən. Bərdəyə gəlin gəlmişsiniz də, hə? Getdinizmi Şuşaya heç?
Hələ getmədim. Bilsəydim gedəndə sizə aparardım. Əziyyətim qohum aqrəbə, ondan sonra qardaşım, ailəmiz gedibdi. Amma inşallah öz evladımla ailəlikcə biz gedəcəyik. Bu yaxın vaxtlarda gedəcəyik. Allah qismət eləsin, Allah nəsib eləsin. Hə, Xatirə xanım danışıq, deyirəm, bəlkə Xatirə xanım imkan vermədi ki... Səs olmayandan sonra Xatirə xanımla... Amma siz də musiqi müəlliməsisiniz, bildiyimə görə. Musiqi təhsiliniz var. Bəli. Piyanina? Fortepiano müəlliməsiyim, bəli. Necə tanış olmuşsunuz onda yoldaşınızla? Biz tanış olmuşuq cavanlıqda, indi nə bilim. Aha, deyirəm, bəlkə bir yerdə oxumusunuz, yoxsa... Yox, bir yerdə işləyirdik. İki evladınız var da, hə, Tunca iki evladım. İki oğlum, bir kızım var. Sən qardaşın da var. Bəli, böyük qardaşı da var, Orxan. O da ifaçıdır. O da sinzatı ifaçısı. Musiqiçidir. Musiqiçidir, bəli, bəli. Aha, bilirəm ki, bacı ilə mehribansız, həmişə gələndə bacı siz də olur. Biz daimi bir yerdə oluruq. Ümumiyyətlə, mənim bir çox işlərimdə də, hər bir şeydə, yəni mən Türkanla daimi həmişə bir yerdə oluruq, bir yerdə işləyirik ona görə. Çox bənziyirsiniz, əkiz deyilsiniz? Bu günləri nəsə hələ aytacı görmürəm. Söz vermişdik ki, gələcəm. Çünki alışmışıq. Biz adətən evlərdə qonaq oluruq. Əgər bir ailədə bir neçə ifaçı, istedadlı insan varsa, hamısı bir araya gəlir. Dəvət eləmişsən də dəqiq? Hə, dəvət eləmişim, gəlir. Necədir Vaqif müəllim, qardaş evladlarından münasibət? Hamısı ilə yaxşıdır, çox gözəl. Aha, bir əmi kimi? Əmi kimi, hamısı hörmətimi saxlayır. Çox razıyam, hamısından razıyam. Atan çox sakit təbiətli insan olsun. Çox, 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 hə. Mən belə başa düşürəm ki, evi idarə edən Xatirə xanımdır. Bəli, evi idarə edən Xatirə xanımdır. Yəni, bizdə baba biraz bilsiniz necə, yəni çox belə aktiv insandır ona görə. Hər şeyi o, yəni şeylərdə çək-çevirir, idarə edir ona görə. O yoldaşım da, sizə deyim ki, yoldaşım da yəni elə daha, yəni mamam kimi yəni aktivdir, eyni. Sakit durmağına baxma. Amma sakit durmağına baxma deyəndə, o evə artıq o daxil olanda biz evin abuhavasını görürük də. Mən diqqət edirəm ki, nə qədər aktiv insan olsa da sizdən aktiv ola bilməz. Hə, Nuray xanım? Düzdür, düzdür. Elədir? Düzdür. Hə, görürsünüz, gəlini verir. Amma elə bilirdim Tuncay, doğrudan hətta bəzi çəkilişlər özüm olmamışdan öncə də bəzi məqamlar var idi. Elə bilirdim ki, Nuray xanım daha sözünü deyəndi, daha... Deyəndi, əlbəttə deyəndi, elə deməyinə baxma. Onu məndən soruşur. Nə barədə sözünü? Siz mənə deyin, görün, nə barədə sözünü? Yəni, onları evdə barədə soruşur, mən deyim sizə, geri qalmaz. Nə deyim, vallaha, çox mehribansız. Çox mehribansız. Hə, axşam mən gəlməməyimə görə o bir səs atdı ki, day elə səhər tezdən qapıdan girdim içəri. Tez, tez gəlmiş. Tezdən, sən haradasan? Qaynana haradasa, niyə gəlmirsən və bilmirsən, sabah qonaqlarımız olacaq. Mən də tezdə buradaydım o şey. Ay, Vaqif müəllim, siz nələr çəkirsiniz? Siz həmişə belə kənarda müşahidə edirsiniz, müşahidə edirsiniz, hə? Mehribanım, yox. Mehribanım, ne bilirəm? Adil ki, hamısı dedin ki, papam o çəkməklərə baxmayaraq yenə cavan qalıbdır. İnşallah, yəni xanımdan çəkmir də, məsələ o da. Yaxşı baxırsınız o da kişiyə. Oğlu yaxşı baxır, maşallah. Maşallah, oğlu yoxsa oğlanları? Oğlanları, elə hamısı, elə hamısı yaxşı. Ümumiyyətlə, valideynlər belədir ki, ata, ana istəyir ki, evlatları hər zaman mehriban olsun. Evlatlar yaxşı olanda valideynlər də yaxşı olur, sevinir. Evlatlarımla razıyam, gəlinimdən də çox razıyam, hamısından razıyam. Vaqif müəllim çox az danışan insan. Xatirə xanım, sizə gəlib çıxa bilərik söhbət, yəni necə idarə edirsiniz bu uşaqları ki, mehribançılıq olsun? Ananın atanın arzusu odur ki, evlatları bir-birinə mehriban olsun. Bəs nə? Ailə mehriban olsun. Ailə mehribançılıq olsun. Əmin qızı da gəldi. Hə, əmin qızı da gəldi. Sən niyə gecikmisən? Gəl görüm, gəl görüm, gəl əyləş, gəl əyləş. Mən fikirləşirdim ki, sən bizdən də öncə gələcəksən. Bayaqdan mehribançılıqdan danışırıq, ailədən də. Sən deyəsən, yatıb qalmışsan, he? Yox, yox, valla, mən səhər saat 7-dən oyanmışam, xüsusi hazırlaşmışam. Sadəcə bu yollardır da, neyniyəyim? Nə yollar? Aytac bir dəfə Tuncay bizi dəvət eləyib, bir dəfə də Aytac bizi dəvət eləmişdi Tuncay gilə. Yadımdadır, burada çəkiliş eləmişdik. Özün dəvət eləyəndə hamıdan qabaq gəlirdi. Hə, yox, valla, sən bilirsən, mən çox gecik. Onda bu günləri yeməkləri özüm bişir. Baş üstə, nə lazımdır, bişirəm. Sən cəzalandırırsan. Qardaş uşaqlarından Vaqif müəllim razısınız? Hamısından razıyam, qardaşım uşaqlarından.
Əhməddi, Vüqardı, onlar da müğənnidir, bilirsiniz, oxuyanlar. Bir dəfə buradaydılar onlar. Hamısından razıyam, hamısı bir böyük kimi mənim yolumu saxlayırlar. Çox razıyam, hamısından razıyam. Amma əslində ateş əmi doğma olur, haradasa bir ataya da bir bənzərlik olur, nəsə, hə? Bizim onsuz da bir dənə əmimiz var, yəni bu doğmalıq bir başqa hisslərdir ki, yəni onu ancaq biz yaşayırıq, biz hiss edirik. Allah qorusun əmimizi də, bizim ailəmizi də. Allah həmişə bizi mehriban eləsin. Amin, amin. Görsünüz də əmim qızını, görsünüz necə oxşayırıq. Əslində bənziyirsiniz. Bayaqları Xatirə xanım mənə sual verdi ki, evlatlarım mənə bənziyir, yoxsa atasına. Belə diqqət elədim Türkanda, çünki Aytacla bir bənzərlik var. Ona görə dedim... Daha çox bənziyirik. Əli, mən özüm mü bənzərik? Əksinə çox adamda Türkanla Nuraya çox bənzədirlər. Nuray'ı niyə qatırsan ki? Nuray qohum, Nuray qohumsuz? Yox. Qohum deyilsiniz də? Hə. Yox, yəni ki, daha ki... Hə, həmişə belə mehriban olun inşallah. Çox sağ olun, təşəkkür edin sizə gəldiyinizə görə. Çox sağ olun. Həmişə bizdə mehribançılıq həmişə ən vacib nüanslardan biri olubdur. Necədir mətbəxtə vəziyyət? Qonaqlara necə hazırlıq görmüşsünüz? İndi xoşunuz gələr inşallah, əlimizdən gələni yetişir. Biz gəlinimiz ümumiyyətlə, həmişə biz gələndə bizə elə süfrələr açır. Gəlin görəsiniz. Bugün elə işlədəcəm artıq. Nuray burada ola mən necə, onu yeməklər çox gözəl. Hər şey, çox uyacaq. Onda gəlin bir mətbəxə gedək. Hə, görüm sən orada nə tapışıracam, hə Nuray, hazırsan. Görüm nə hazırlayıblar qonaqlar üçün. Gəlin, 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 gəlin. Olduqları kimi. Heç bir bəzəksiz, düzəksiz, tam səmimi bir ailə. Bir az da burada söhbətə davam etsək, ailənin bütün sirri illə bir olacaq. Yaxşısı budur, biz mətbəxə baş çəkib, hazırlıqları görüb, təamları dadaq. Bəh, gəlin baba. Yarpa, mən biləm, siz ötən dəfə də qəşək yeməklər hazırlamışdınız. Bu nədir bəs? Bəldə plovu. Bəh, bəh, bəh. Sonra nə var? İkisindən qarışıq da olma. Necə ikisindən qarışıq? İndi həm bərdə, həm şuşa. Onun içini qarışdırmaq gəlinlikdir. Hökmək mənlikdir. Çox tatlıdır. Gün o gün olsun, Qarabağda gedək, çəkiliş eləyək. Evinizi hazır eləyin. Mən getmişəm artıq Şuşaya. Mən Şuşada olmuşam. Ağdamda da olmuşam. Amma inşallah bir dəfə də sizdən bilir. Doğrudan mən Bərdəyə heç mənə qonaq çağırmamışdım. Bərdəyə? Biz burada yaşadığımız üçün, hər şey burada, ailəmiz burada, uşaqlar burada. Məcbur ona görə burada çağırırıq. İnşallah o gün olsun, gözəl bir şəkildə orada elə Tuncaylarından qəşək konsert verərik Bərdədə. Amma mən Bərdə rayonunda çəkilişdə olmuşam, doğrudan iki dəfə. Çox qonaqpərvər insanlardır. Mən hər zaman bunu vurğuluyuram. Biz iki gözəl ailədə qonaq olmuşduq. Bir dəfə rəhmətli Rəmiş müəllimlə getmişdik. Allah rəhmət eləsin və digər ailədə o qədər bizi gözəl qarşılamışdılar. Mənim Bərdə rayonu haqqında təəssüratım çox yaxşıdır. Qonaqpərvərdilər. Bugün də onun şahidiyik Tuncaygildə. Çünki doğrudan çox sağ ol Tuncay. Biz düşündük ki, elə mövsümün son verilişini hara qonaq gedək. Düşündüm ki, elə qoy üçüncü dəfədə Tuncaygildə qonaq olaq. Bayaqdan Xatirə xanım sizdən danışdım, doğrudan var olun. Siz elə xanımsız ki, mən diqqət edirəm ki, evlatları da ələ ala bilirsiniz, evi də. Çünki... Babamla yoldaşım çox mehribandılar. Mən elə diqqət edirəm, həqiqətən. Yoldaşım da maşallah, yaxşı qızdır, ay Tuncay. Əvvəldən mən elə bilirdim, sizin evdə əsas belə olur, yoldaşındır, amma fikir verirəm, bayaqdan qızın da üstünə, hanı o balaca? Demək, Tuncay elə elədi ki, uşaq küstürdü, uşaq getdi, hamını idarə eləyir, hə? Belədir. Bəli. Necə yola gedirsiniz? Bu əslində xasiyyət o qədər də yaxşı deyil. Kənardan çox mülayim görsənir. Ay, Allah, Çox, çox çətin. Çətin, hə? Çox çətin. Elə gülməyinə baxmayın, onun elə də belə yola gedən xasiyyəti yoxdur. Çox çətindir. Sən ki, qardaşınla yola gedirsən. Mənəm ki, gedirəm. Nə deyirəm, gedək qonaqlarımız görək Tuncay haqqında nə deyəcək. Ailə ilə tanış olub, hazırlıqları da gördük. İndi isə qonaqlarımızla görüşüb, xoş musiqilər dinləmək məqamıdır. İnanırsan, Tuncay, bilmədim necə gəlim, itmişdim burada.
Xoş gəlmişsiniz. Pozitiv, gözəl, dostluğu bacaran insanlardır. Mən fikir verirəm, bayaqdan Türkan orada süfrəni hazırlayır. Səni dəli kimi sevirəm, mənim qadınım. Necəsiz Mənzərə xanım? Yaxşıyam, istirahat. Bu avqustu gözləyirəm də. Məhərrəmlik gəlsin gedəcək. Baxaq da görək hara bir yaxşı bir şey olsa çox bahalı yer gedək. Bugün elə bir Tuncay'ın evinin suyundandı. Hamı bahalı danışır. Allah qismət eləsin. Ucuz yeri getmiyorlar. Bir dəfə də gedək biz bahalı yerin dadını. İnşallah toylar da çox olur. Rəhəngi xan, siz necəsiniz? Nə gözəl belə əhval ruhiyyəli, geyinmisiniz, keçinmisiniz. Bilirəm ki, dizaynı da özü verib. Makyaj da özünündür, saç da özünündür, hə? Bəli, bəli. Həmişə mən özüm eləmişəm də. Mən özümü burada xoş gördüm deyirəm. Mən doğrudan da Tuncayın xətrini, onun ədəbinə, nəzakətinə, etdiyi hörmətə və dəyərə. Çox qabiliyyətli bir insandır. Yəni, öncə insanın xarakteridir. Bunların hamısı onda var. Belə də qalanda ki, gözəl nəslin bir evladıdır, yəni sənətkarlar nəslinin. Həm də özünün də öz dəsti xətti, gözəl oxumağı sənəti var. Aytaç, sən necəsən? Başın yaman qarışıqdır bu ərəfələr. Biraz rayonlara gedib gəlirəm, konsertlərim olur orada, mini konsertlər verirəm. Nə bilim, şənliklərdə hamısına gedib gəlirik də, hamımız eyni qaydada. Çox şükür bugünkü günümüzə. Bugün də Tuncayımız bizi dəvət eləyib gəlmişik. Mən onsuz da bu evin sakiniyəm. Yəni, inşallah ki, daha... Amma siz söhbət olur heç əmi evlatlar arasında. Tuncay, sən buyur. Amma xayiş edəm, çox səmimi. Mən səmimi etiraf edeyim ki, olur, olur da indi. Bacı ilə qardaşın da arasında olur. Bax, nəyin üstündə bir-birinizdən küsürsünüz? Mel üçün şeyin üstündə. Birdən inanırsınız, elə bir xırda bir... Xırda bir mövzuda nəsə birdən sözümüz çəp gəlir. O saat, yəni bir-birinizdən indi demirəm, agresiv cavab verərik, yox. Amma ki, danışmarıq. Amma sonra onu səhəsi gün gələrik, görüşərik, danışarıq ki, necə söhbət üstündə biz niyə belə elədiyə? Biz bir-birimizə söz vermişik ki, əgər nəsə problemimiz adı olsa, bir-birimizə anlaya bilməsək, bax, onu götürək, qoyaq, söhbət eləyək hər tərəfli ki, yəni, araşdıraq, küsürlük olmasın. Yəni, doğrudan deyirəm ki, yaxşı şey deyil küsürlük. Bizim qan bağımız var, əlbəttə ki, belə bir şeylər... Mən hər zaman əmim uşaqlarının xətirlərini çox istəyirəm, hər zaman da onlara dəstəyəm, yanlarındayım. İnşallah. Rəhəngiz xan, bəlkə elə sizlə başlayaq gözəl bir ifa ilə. Sözler, ben
Firhəng xanım siz ifa edəndə doğrudan bir hər zaman belə əhval ruhiyyəli mahnılar ifa etmişsiniz. Çox gözəl repi, pozitiv, hə. Mənzurə xan bayaq danışdım. İzləyir bizi ananız. Ananızın adı nədir? Abu Zəndə xanım. Abu Zəndə xanım, sizi sevirik. Salamlayırıq buradan. O qədər gözəl xanımdır ki, mən Mənzurə xanımgildə dəfələrlə qonaq olmuşam, bizi çox gözəl qarşılayıb. Özü bir qəşək danışır Tuncayın maması kimi. Belə dilli dilavər bir xanımdır, Allah hər birini var eləsin. Və bir neçə sənət insanları sizin evinizdə qonaq olmuşdu. Böyük məmnuniyyətlə hər zaman kimi dəvət edirsənsə, əgər vaxtı, zamanı varsa, sənin sözünü yerə salmırlar. Bəli. Demək ki, bu hörməti qazanmısan. Bəli, elədir. Çünki bir çox sənət dostlarım var ki, doğrudan onlarla çox yaxınam. Elə Rühəngiz xanım olsun, Mənzurə xanım olsun, Aytacı demirəm, Aytacı da bizim özümüzün, evimizin içidir. Hamısına sonsuz təşəkkür edirəm ki, hər zaman nəsə bir telefon zəngi açsam belə, hər hansısa bir yerə çağırsam belə, tez olsa canla başına gəlib iştirak edirlər. Tuncay, sən gözəl bir ifanı böyük məmnuniyyətlə eşitək. Yoldaşın üçün ifa etmişsən. Bu mahnını hə, bu mahnını hə. Obisi mahnımı qızım üçün. Qızım üçün. Bəli, bəli. Nə gözəl. Tuncay belədir, ya həyat yoldaşına, ya qızına. İkisindən bir nevə. Allah hər birini saxlasın. Rəngsan, bir nevə var? Var. Var? Bir dənə var. Bir nəvəniz. Sizin bir oğlunuz? İki oğlan, bir qızdır. Aha, maşallah. Amma bir nəvədir hələ ki.
Allah kismetin balaca necə deyim məni çox. Balaca. Gözəl, gözəl. Çağıracağam səni qızımı görə. Qız idi, oğlan idi. Oğlan. Oğlan, hə. Cəlal balamız hələ yaş yarımdır. İnşallah 2 yaş olanda gələrsiz. Necədir? Qız gəlir, gedir. Hə, gəlir, gedir. Əlbəttə, ondan başqa kimim var ki mənim? Bir də Mənzurə xanım ki, ailədə çox mehribandılar onlar da. Çünki neçə dəfə Mənzurə xanımgildə qonaq olmuşam, bacı da olub, qardaşınızı hətta bir dəfə dəvət etmişdiniz. Deyir ki, nəsə bir deyir, işim olursa mütləq qardaşımdan məsləhətləşirəm. Bizdə hamı bir yerə, hamı bir qazana deyir, belə bir şeydir bizdə. Bunu ana bizdə, artıq bu qayda qanunu. Bu qayda qanunu bizdə böyüklərdən qoyulub. Yəni, bizdə tutaq ki, birinin imkanı yoxdursa mı yığışır, onu oradan çıxardır. Məndə varsa, yəni biz heç vaxt ayrılmırıq. 5 uşağıq, hamımız bir-birimizə kömək edirik. Amma Aytac elə fikirli görsənir ki, bilirəm Aytacın bu aralar, yəni indi özün açıqlamışsan Aytac, bir balaca da olsa problemləri var. Mən elə düşünürəm ki, evlatlarının arxasında Aytac tək durub. Düşünür, hamı danışır, Aytac fikirləşir. Evlatlarımın arxasında tək özüm dayanmışam, götürüm belə danışmayın. Çox şükür, yenə də deyirəm, Mənzurə xanım da o gün oradaydı. Həm övladlarımın atasıyam, həm anasıyam. Çox şükür, Allah mənə elə güc versin, qüvvət versin ki, mən onları elə başlayacağım, axıra qədər həmşə onlara dəstək ola bilim, onları gözəl şəkildə böyüdüm, təhsil verim. Bəs ana, evdə, qardaşlar, necə, sizdə necədir atacaq? Çox şükür, hər şey, əlbəttə də bir ailəyik, necə olmalıdır, hər şey qaydasında, hər şey yaxşıdır. Mən belə əmim oğlu var, heç mən qoyub, mən haçan qanım qaraldı, bir dənə sizə söz deyim. Belə hallarda, bax, bir də gördünüz, elə qanım qaraldı, depresiyaya düşürdüm, ağlamaq gəldi, mən də çox düşən, amma negativə. Sırazı Tuncay, Tuncay mənim əksimdir, pozitiv. Zəng vururam, Tuncay deyir, sən deyir, niyə oturmuşsan, gəl bizə. Bəli. Gül danışdıram 3-5 günlük dünyada. Gəlirdim Tuncay gülə. Ay Allah, indi Tuncay məni o qədər güldürür, o qədər güldürür. Bütün problemləri unuduram. Həmişə bəbəcə, mehriban olun. Ay Aytacı, gəl sən gözəl bir ifanə işi deyə. Mənim gözümüzdə. Gözlerime yolda koydun
əhval ruhiyyəli bir mahnıdır. Doğrudan biz əyləşə bilmədik. Durduq rəqs eləyir. Hə, çox maraqlı. İndiski mahnıdır bu. Elnur Ağaoğlunun mahnısıdır. Onu da mütləq deyim ki, hə. Onun yazdığı mahnıdır. Çox qəşəng mahnıdır. İstədim bunu öz tərzimdə oxuyum. Hə, görürəm ki, bəyənilir amma. Klip çəkmirsən? Bəli, bəli. Çünki bilirəm ki, mən bir müddət öncə Aytacla danışanda dedi ki, mənim başım qarışıb, kliplər çəkirəm, mahnılar yeni ifa. Elə bu klipi də elə bu yaxınlarda getdi efirə. Haradasa bir ay olar, YouTube-dadır. Aha, xeyirli uğurlu olsun. Tuca, mən istəyirəm qızını da dəvət eləyək. Çünki artıq zamandır ki, yavaş-yavaş sağollaşaq. Bizim bu balaca qızımız da, sən oynamaq istəyirsən? Oynamaq istəyirsən? Oynayam. Rəqs eləyəcəm. Tuncay, çox sağ ol. Təşəkkür edirik. Çünki əvvəldən də vurğuladım ki, biz mövsümümüzün son verilişini məhz Tuncay gildə yekunlaşdırırıq. Çünki həqiqətən Rəngiz xanım, Tuncay çox qonaqpərvər, qonaq sevən bir insandır. Gözəl orada qonaqlar üçün süfrə də hazırlanıb. Narahat olmayın, dolmamız da var, aşımız da var, salatımız da var. Bir sözlə yemək var. Təşəkkür edirik Mənzərə xanım sizə də. Rəngiz xanım var olun, çox sağ olun, dostluqdan əski olmayın. Aytaç, həmişə mehriban olun, həmişə bir yerdə olun, bir-birinizə dəstək olun. Çəkdiniz, belə gözəl işıqlandırsınız. Hər şey çox gözəldir, gedək yiyəcək. Siz də gəldiniz, çox sağ olun. Niyə Mənzərə xanım? Mənzərə xanım, toya getdiksə o bir mahnınız var, eh? Davulçu. Davulçu. Bütün ifaçılardan o davulçunu istəyirlər. Dedik, elə... Mən toya gedənə qədər gəb görəm hamısını. Gəlib görsünüz, hamısını oxuyublar. Biz də istədik ki, elə bu mövsümü Mənzərə xanım onu gözəl ifalarından biri ilə bağlı. Sənsən. Mənim ürəyim sənsən. Biz isə dəyərli tamaşaçılara deyirik ki, inşallah görüşənə dək bu evdəkilərə salam verilişi sizin sevdiyiniz, seçdiyiniz sənətçilərin evində bilirsiniz ki, artıq bu neçə illər ərzində qonaq olub. Bax, o sevilən ifaçılarının evinin qonağı olmuşuq və o verilişlərimiz bütün yay mövsümü sizlərin yenidən evinizin qonağı olacaq. Bugünləri biz Tuncay Bərdəligilin evindən evdəkilərə salam dedik doğmalarla, əzizlərlə bir yerdə. Mənzərə xan, buyurun. Yerdə göydə bilsin, mənim ürəyim sənsən, dərdini mənə gəlsin, mənim ürəyim sənsən, yerdə göydə bilsin.